Aziz TV8 izleyiciləri, bir neçə gün öncə Lənkəranda Günay adlı bir xanım özünü cadikar kimi təqdim edən xanım vardı, sizə reportaj təqdim etmişdik. Demək, həmin xanım mənimlə bağlı polis idarəsinə şikayət edib, güya mən bunu şərhləyirəm, bunu şərəf və ləyaqətini alçaldıram. Amma bu şikayətlərin də heç bir mənası olmadı. Ona görə ki, artıq Günay xanım öz elədiyi bu günahları boynuna alıb və ifadəsini də verib polis idarəsində. Onu da bildirək ki, bu qızları aldığı ailəyə gediblər və öz xahiş minnət edirlər ki, öz şikayətinizi geri götürün, biz pulu sizə pul şəklində geri qaytararıq. Hətta onu da bildirirlər ki, notariusa gedək, orada imza ataq, 300-500 sizin pulunuzu qaytaraq. Yəni, burada məsələ bəllidir də, bir 50 minlik kiməsə qızıl atan bir adam, onun üçün 300-500 kiməsə hər ay yəni, yalan demək, elə də böyük problem deyil. Yəni, bu məsələnin kökündə mən bir düz jurnalist kimi mövqe bildirməyim, peşə etikasına uyğun olmasa da mən yəni tam əminliyinlə bildirmək istəyirəm ki, bu xanımın burada da məqsədi ondan ibarətdir ki, yenə də onların pulunu verməsin. Çünki ən azından belə bu cür böyük günahı, yəni elindən səhvi adam şikayət əsasında insanın üzünə vurularsa, insan yenə də əgər o ziyanı ödəməkdən vaz keçirsə, valla bu cür insanları ancaq qanun qarşısında qanunla günah cəzalandırmaq lazımdır. Mən ümumiyyətlə Daxili İşlər Nazirliyinin Lənkəran Şəhər Polis İdarəsinin əməkdaşlarına öz minnətdarlığımı bildirirəm ki, bu şikayət əsasında da onlar məni dəvət etdilər, mən orada məlumatları verdim və o xanımı da dəvət ediblər və bu məsələ araşdırılır. Ümid eləyirəm və buna inanıram ki, Lənkəran Şəhər Polis İdarəsi rəhbərliyi başda olmaqla bu məsələni belə buraxmaz. Çünki Lənkəran kimi, yəni dini biraz belə deyək, aşırı dindarların olduğu bir zonada bu cür təxribat xarakterli işlərin görülməsi digərlərindən dərs olmalıdır və bir vətəndaş kimi də, bir media rəhbəri kimi də xahiş edirəm ki, bu məsələ lazımi şəkildə araşdırılsın və layiqli cəzasını alsın.